Yangın rayonun Bahar qəsəbəsində Əhmədli Mübarizə məxsus fərdi yaşayış evində baş verib. Nəticədə ev yanaraq yararsız vəziyyətə düşüb. Yangın zamanı ev sahibi də zərər görüb. Ətrafdakı insanlar onu rayon mərkəzi xəstəxanasına çatdırıb. Aidiyyət qurumunun nümayəndələri yangını ram edərək söndürüb. Fakt üzrə araşdırma davam edir. Novruz Vəliyev, Elgiz Abdurrahmanov, Dünya TV.